Şəhər şəbəkədə yayılan daha bir toy görüntüləri böyük maraq yaradıb. Publikaz xəbər verir ki, baş tutan toy mərasimində maraqlı anlar yaşanıb. Belə ki, atası toy günü qızına yeni mənzil açarı təqdim edib. Paylaşımın şərh bölümündə Instagram istifadəçilərinin bir-birindən maraqlı yazıları da diqqət çəkən olub. Xatırladaq ki, bir müddət əvvəl keçirilən toy mərasimində isə qayınada gəlininə iPhone 15 Pro Mobile telefonu hədiyyə etmişdi. Sözgədən görüntüləri təqdim edirik.